Azərbaycanın şəhərlərində Avropa stilində küçələrin meydana gəlməsi 19-cu əsrin ortalarına təsadüf edir. Elə həmin vaxtda Gəncənin, necə deyərlər, öz Tarqovusu meydana gəlib. Çar Rusiyası dövründə artıq 19-cu əsrin ortalarından iqtisadi inkişafın növbəti mərhələsi ilə əlaqədar olaraq, Gəncədə də Avropa sayağı memarlıq üslubu geniş yayılmağa başlayıb. Ən gözə gəlimli və müasir tipli binalar o vaxt Quberniya küçəsi adlanan bu küçədə inşa olunub. Məsələn, bu bina Zaqafqaziyanın ən böyük sinematografı, indiki dillə desək kinoteatrı olub. Zarya sinematografı Qafqazda ən güclü modern pate qurğusu ilə təhsis olunub. Bu kinoteatr kino yaranandan cəmi bir neçə il sonra inşa olunub. Zarya sinematografı o dövrə görə çox böyük, 150 tamaşaçı yerləyiş salona malik olub. Sovet dövründə isə bu küçəyə Mirzə Ələkbər Sabirin adı verilib. Elə indi də yerli cəmaat danışıqda bura Sabir küçəsi deyir. Bir neçə il əvvəl rekonstruksiya olunan küçə indi qəhrəman Cavad xanın adını daşıyır. Küçənin unikallığı ondadır ki, burada Avropa ilə şərq üslubları vəhdət təşkil edir. Fələk çoğurin dənəl çəkməz Həcan dənlən kənar olmaz Küçənin bu döngəsində isə yahudilər yaşadığından bura cuhud döngəsi adlandırılıb. Onların içərisində sənətkarlar, ziyalılar və iş adamları olub. Məsələn, bina Gəncədə limonad zavodunun sahibi olan yahudi əsilli Qaberlandın evi olub. Burada həmçinin alman izləri də var. Burada daha bir maraqlı bina var. Diqqətlə baxsanız, onun üst fasadının konturu bir tikiş maşınını xatırladır. Bu, o səbəbdəndir ki, burada alman mühəndisləri Zinger qardaşlarının həm evi, həm də emalatxana və dükanı olub. İndi də burada dükan var, amma dəftər kitab mağazası. Mən mağazində 50-də işləyirəm. Elə 50-də həmiş də ona zingir ola qalıb. Həmiş gələn də deyir ki, bura nə mağaza deyirəm, bura zingir mağaza sonra vaxt edir. Həqiqətən də bu küçədə keçmişlə müasirlik vəhdətdə olub və bu səbəbdən bura həmişə xüsusi auraya malik olub. Zakir Muradov, Nazim Quliyev, Space Gəncə.